Xarici İşlər Nazirliyinin mətbuat xidməti idarəsinin rəhbəri Ayxan Hacızadə Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Griqoryana cavab verib. Belə ki, fevralın 14-də Armen Griqoryan Armenpress xəbər agentliyinə müsahibəsi zamanı Azərbaycanla sülh sazişi layihəsinə Qarabağda yaşayan ermənlərin hüquq və təhlükəsizliyinin müzakirəsi məqsədi ilə beynəlxalq mexanizm yaradılması barədə müddəanın daxil edildiyini vurğulayıb. Ayxan Hacızadə bildirib ki, Ermənistan tərəfinin sülh sazişi üzrə danışıqlar prosesinə maneə yaradan bu kimi manipulyasiyaları bölgədə sülhdə maraqlı olmadığını bir daha nümayiş etdirir. Sülh sazişi üzrə danışıqlar prosesində Ermənistanın Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərin hüquq və təhlükəsizliyi üzrə beynəlxalq mexanizm yaradılması təşəbbüsü və bu barədə müddəanın Azərbaycan-Ermənistan arasında iki tərəfli sülh sazişi layihəsinə daxil edilməsi səyləri tamamilə əsaslızdır və bu kimi cəhdlərin heç bir nəticəsi olmayacaq. Bu səylər Ermənistanın beynəlxalq hüququn norma və prinsiplərinə, hətta belə, ölkələrin qarşılıqlı şəkildə bir-birinin ərazi bütövlüyünü və suverenliyini tanıdıqları Praqa və Söz çı razlaşmalarına zidd olaraq Azərbaycana qarşı ərazi iddialarından hələ də əl çəkmədiyini nümayiş etdirir. Bir daha xatırlatmaq istərdik ki, Qarabağ Azərbaycanın ayrılmaz tərkib hissəsidir və bu bölgədə yaşayan erməni əsilli əhalinin hüquqları və təhlükəsizliyi konstitusiyamıza uyğun olaraq təmin ediləcək. Ermənistanın Azərbaycanın daxili məsələsi olan erməni sakinlərin reinteqrasiya prosesinə müdaxilə etməsi qəbul edilməzdir, deyə Ayxan Hacızadə bəyan edib.